Salam rayonundakı Abşeron kanalını izləyici. Abşeron rayon Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində məktəbin yanında yeni bir gözəl mənzilimiz çıxıb satışa. Bina 6 mərtəbəlidir. Mənzil isə 1-ci mərtəbəsində yerləşir, amma 2-ci mərtəbə səviyyəsindədir. Mənzilimizin ümumi sahəsi 35 kvadrat metr, 2 otaqlı. Gördüyünüz şəhərciyin məktəbi, bağçası. Mənzilimiz şəhərciyin bağçasının, məktəbinin düz həyətinə baxır. İndi hal-hazırda biz qonaq otağındayıq. Mənzilimizi yenicə təmirdən çıxıb. Mənzilimizdə yaşayış olmayıb. Mətbəx koridorda yığılıb. Mənzilimizin mətbəxi, koridoru, sanitar qovşağı, yeri metlaqdır, alt istiqamla təchiz olunub. Bu da yataq otağımızdır. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağıdır. Qurtuluş yaşayış kompleksində yerləşir, şəhərciyin tam mərkəzində yerləşir. Görüldüyü kimi bağçanın, məktəbin tam yanındadır. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə bilərsiniz. Sağ olun.